esas götürülüptü ve bu çerçevede en önemli kontingentimiz, en önemli insanlarımız olan şehid ailelerimiz, müharibelerimize destek tedbirleri xüsusi olarak ehat olunmuştu. Ben vurgulamak istedim ki, şehid ailelerinin, müharibelerinin, müharibə iştirakçılarının sosial müdafiəsi, həm aktiv, həm də pasiv sosial müdafiə tədbirləri daim Cənab Prezidentin birbaşa diqqətindədir, onun nəzarətindədir və bu istiqamətdə silsilə addımlar atılır. Ötən il bilirsiniz ki, böyük sosial islahatlar paketi həyata keçirildi. O paket çərçivəsində müavinətlər, təqaüdlər orta hesabla iki dəfə artırıldı bu kateqoriyadan olan insanlar üçün. Bu il də müxtəlif, deməli, Cənab Prezidentin təşəbbüsü ilə təqdim edilmiş islahatlar paketində bu insanların dəstəyin daha da artırılması nəzərdə tutulubdu. Xüsusi olaraq mənzil və avtomobil təminatı proqramına toxunmaq istəyirəm ki, bu məsələ ilə bağlı bir sıra deputatlarımız fikirlərini bildirmişdilər. Bugünə də artıq 9000-dən artıq mənzil, 7000-dən artıq avtomobil bu kateqoriyadan olan insanlara təqdim edilibdir. Və bu proses davamlıdır. Cari il ərzində artıq 1400 mənzil və fərdi ev şəhid ailələrimizə, müharibə ailələrimizə təqdim edilmişdir. O cümlədən də 300-dən artıq avtomobil sabah da yenə növbəti açılış mərasimidir və bu il üçün planlaşdırılan 1500 mənzil və fərdi evin bu kateqoriyada olan vətəndaşlarımıza təqdim edilməsi planlaşdırılır. Növbəti dövrlərdə də bu proqram davam edəcəkdir və Cənab Prezident bununla bağlı öz fikirlərini də bizim müharibə iştirakçılarımızla görüşdə, yaralı əskərlərimizlə görüşdə bildiribdir. Bu siyasət davamlıdır, bu siyasət də uğurla və qısa bir müddət ərzində həyata keçiriləcəkdir. Əlavə olaraq, marifləndirməklə bağlı mən xüsusi vurğulayım ki, həm mətbuatda, həm sosial şəbəkələrdə, eyni zamanda Nazirliyin saytında xüsusi bir bölmə yaradılaraq, şəhid ailələrinin, müharibə ailələrinin, müharibə veteranlarının, müharibə iştirakçılarının bütün hüquqları, imtiyazları, onlara təqdim olunan aktiv və pasiv tədbirlər barədə geniş məlumat təqdim edilmişdir və eyni zamanda bu məlumatlar da kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə geniş yayılmışdır. Suallardan biri pensiya sisteminin pensiyaya daxil olması üçün insanlarımızın müəyyən qədər yüngülləşdirmələrinin aparılması ilə bağlıydı. Bununla bağlı xüsusi olaraq vurğulayım ki, ötən il biz çox böyük bir islahat həyata keçirdik və Cənab Prezidentin təşəbbüsü ilə 2006-cı ilə qədər vətəndaşlarımıza, pensiya yaşı tamam olan vətəndaşlarımıza 2006-cı ilə qədər olan dövr üçün böyük bir sığorta stajı amnistiyası hədiyə edildi və bunun nəticəsində bir çox insanlarımızın birbaşa pensiyaya daxil, pensiya sisteminə daxil olmaq hüququ yarandı və bu da əlbəttə ki, ən böyük belə deyə, addımlardan biri idi. Sığorta stajı pensiyaya daxil olmaq üçün iki ana şərtdən biridir və bu istiqamətdə xüsusilə 90-cı illərdə olan belə deyək, müqaviləsiz işləyənlər və ya uçotsuz işləyənlərin problemlərinin əhatə olunması üçün bu addım atıldı və bu da digər yüngülləşdirmələrlə yanaşı pensiya sisteminin əhatə dairəsini daha da genişləndirildi. Sual qoyulmuşdu, qənaət edilən vəsaitlə bağlı cari il ərzində 250 milyon manatlıq vəsait qənaət edilmişdi. Burada bir sıra faktorlar vardı. Həm yığımların artması, həm deməli, pensiya sistemində olan əsasız və saxta pensiya işlərinin ləğv edilməsi və optimallaşdırılması. Bunların nəticəsində əldə olunan 250 milyon manat vəsaitin necə istifadəsi məsələsi qoyulmuşdu. Bu vəsait də yenə də əhalimizin sosial təminatı, sosial müdafiəsinə yönləndirildi və bu il 190 manatlıq bir yaşayış minimum səviyyəsində olan ödənişin böyük bir hissəsi, 200 milyon manatdan yuxarı hissəsi məhz bu qənaətlər hesabına ödənildi. Yəni bu vəsaitlər qənaət edildikdə hər hansı digər proqramlara istifadə olunmur. Yenə də birbaşa bu kateqoriyadan olan insanların sosial təminatına, sosial müavinətlərinə yönəldilir. Və son olaraq reabilitasiya ilə bağlı məsələlər qaldırılmışdı. Burada da hökumət tərəfindən çox geniş və əhatəli iş aparılır. Təkcə bu il ərzində 6 reabilitasiya mərkəzi tam şəkildə təmir olunaraq, yenidən qurularaq vətəndaşlarımızın istifadəsinə verilibdir. Bunlar Xaçmazda, Lənkəranda, Şəkidə, Şirvanda, Sumqayıtda bugün açılışı olacaq reabilitasiya mərkəzinin və Göygöldə istifadəyə verilən reabilitasiya mərkəzləridir.
kısa müddet ərzində, yəni biz yanvar ayında artıq Şağanda növbəti rehabilitasiya mərkəzinin, eyni zamanda növbəti ilin birinci rübündə Qəbələ, Şəmkir və Şamaxıda da sosial xidmət müəssisələrinin və rehabilitasiya mərkəzlərinin istifadəyə verilməsini planlaşdırırıq. Yəni rehabilitasiya şəbəkəsi genişlənir və əlilliyi olan şəxslərimiz üçün rehabilitasiya, sosial psixoloji və eyni zamanda bir sıra hallarda məşğulluqla bağlı peşə rehabilitasiyasının təmin edilməsi əsas hədəflərimizdən biridir. Əlbəttə ki, işğaldan azad olunan ərazilərimizdə də bu şəbəkə olacaqdır və bizim böyük planımıza uyğun olaraq, böyük qayıdış planımıza, şəhər salma planımıza uyğun olaraq bütün sosial infrastruktur bu deməli ərazilərimizdə də ən yüksək səviyyədə qurulacaqdır. Yekunda mən də bütün deputatlarımızı qarşıdan gələn Yeni İl Bayramı münasibətilə təbrik edirəm. Çıxışlar zamanı verilən dəstəyə, söylənilən xoş sözlərə görə öz minnətdarlığımı bildirirəm və əmin olduğumu bildirirəm ki, sizlərin dəstəyi ilə növbəti ildə də əhalimizin sosial müavinat, sosial müdafiə, sosial təminatı baxımından tüm zəruri işləri görə biləcəyik. Təşəkkür edirəm. Çox sağ olun, Sahil müəllim. Hörmətli həmkarlar, beləliklə mən Dövlət Sosial Müdafiə Fondunun büdcəsi haqqında qanun layihəsi üçüncü oxunuşda səsə qoyuram. Xahiş edirəm, münasibət bildirin.